fikirləşirəm ki, 10-cu siniflərdə artıq sən bəlli bir fundamentin olmalıydı. Bax, mən sənə açıq deyəcəm, qısa və konkret deyəcəm. Sən təsəvvür elə ki, 10-cu və 11-ci sinifsən. 10-cu və 11-ci sinifin ən az sənin 2 ilin var. 2 ilində 24 aydır. Sən müəllimlər yanına gedəcəksən, hər müəllimdə ölü yeri, şəhər yeri minimum 70 manat edəcəkdir. Minimum. Yaxşı müəllimlər. Hər mən sırada müəllimlər deyim. 350 manat pul eləyir. 350 manatı da vurursan 12-yə eləyir nə qədər? 3500 manat, 4500 manat. Hələsi bu deyilir 5000 manat. Sən getməyin var, gəlməyin var, yol pulun var, eləsi var, dərsə gedəcəksən, ləvazimatın var, hamısı. Sən 2 il üçün 10.000-i yerə qoymalısın. Məntiqlə fikirləşək. Ya sən bu ili normal oxuyacaqsan, fikirləşəcəksən ki, valideyn mənə bu qədər pul qoyur. Mən gecəmi gündüzümə qatım, oxuyum. Müəllimin yaxasından yapışım, əl çəkməyim. Deyim ki, mənə öyrətmənə dəxli yoxdur. Yəni, gecə gündüz müəllimdən əl çəkməyəsən. Bu bir. Ya da ki, fikirləşəsən ki, mən bu 10.000-i niyə verirəm? Ailəm niyə versin bu 10.000-i? Ondan sonra gedin bir sənət öyrənim. Sənət dalından gedin. Yəni, bu iki seçim sənin qarşındadır. Yəni, nə heç kimi allatma, nə özünü allatma, nə də valideynlərini allatma. Şimdi çatdıra bildim. Mən də bir uşağa dərs deyirəm. O uşaq görürəm ki, ona möhlət verirəm. 1 həftə möhlət verirəm, 10 gün möhlət verirəm, 2 həftə möhlət verirəm. Əgər uşaq oxumursa, valideynə deyirəm ki, sən uşağı mənim yanıma qoyma da, nə olar? Yəni, var, elə uşaqlarım var. İndiyənə kimi gələn uşaqların içində bir 2 dənə uşaq eləydi. Yəni, valideynə nə dedim ki, yəni, bu uşaq onsuz da oxumur da, sən yalandan mənə pul verməklə deyil ki. Müəllimlərin əksəriyyəti elədir, əksər müəllimlər elədir, oxumayan uşağı götürmürlər. Hələ bəzi müəllimlər biliyi olmayanları götürürlər. Mən biliyi olmayanı götürürəm, amma çalışqan olmayanı götürmürəm. Bax, sən özünün fundamenti yoxdur tarixdə, məndən gözəl bilirsən. Mən sənə dəstək çıxacam, amma bir şərtdir. Mənim sənə keçdiyim dərsi oxuyub gətirib qaytara biləcəksənsə, mən səni aparacam. Amma sən, məsələn, mən oxuduğum havada qalacaqsan, mən səni aparmayacam. Fikrimi sənə çatdıra bildim mi? Yəni, mənasızdır. Bizə müəllim uşaqdan həm maddiyyata görə dərs keçmir ki, müəllim uşaqdan bir enerji də almaq istəyir ki, o uşaq onu, zaten çəkdiyin əziyyətin nəticəsində onda sevinirsən ki, uşaq oxuyur sənə qaytarır.